Bakıda 6 yaşlı uşaq Fərəcov adına elmi tədqiqat pediatriya institutunda dünyasını dəyişib. Uşaq xəstəxanada qalmayıb, çatan kimi dünyasını dəyişib deyə xəstəxanadan bildirilib. Onun ölüm səbəbi isə ağciyərlərin pnevmoniyasıdır. Bakıda və Sumqayıtda koronavirusa görə parklarda skamyalar yığışdırılıb. Həmçinin paytaxtda xüsusi karantin rejiminə əməl etməyən şəxslər, maskasız və əlcəksiz olan vətəndaşlar cərimələnir. ABŞ koronavirus pandemiyası ilə mübarizə çərçivəsində Azərbaycana maliyyə dəstəyi ayırıb. ABŞ Dövlət Departamenti bildirib ki, 1,7 milyon dollar dəyərində ayrılan yardım Azərbaycanda laboratoriya sistemlərinin hazırlanmasına, yoluxma faktlarının araşdırılması və faktlara əsasən nəzarəti aktivləşdirməyə, texniki mütəxəssislərin hazırlığına, risk kommunikasiyasını qurmağa kömək edəcək. Rusiyada koronavirus infeksiyasını müalicə edən dərman preparatı hazırlanıb. Koronavirus infeksiyası müalicəsi üçün malariya əleyhinə olan mefloksim preparatı əsasında yaradılan preparat təqdim olunub. Farmazaşita Elmi İstehsal Mərkəzi tərəfindən preparatın hazırlanmasında Çin və Fransanın təcrübəsindən istifadə olunub. Yeni preparatın koronavirus infeksiyasının təsir effektini blokladığı söylənilir.